Ve necə ki biz Quran-ı Kerim'den bilirik, Uca Allah bizi yalnız ona ibadetçe halk edip. Allah Teala Celle buyurur ki وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Ben insanları ve cinleri yalnız bana ibadet elemeleri için halk ettim. Ve bayağıları qeyd edelim, ibadet namaz, yani onuzdan ibaret değil. İbadet geniş mefhumdur ve Allah Azze ve Celle'nin sevip razı kaldığı her şey ibadettir. Hatta bir Müslüman kardeşin bir Müslüman kardeşine tebessümü ibadet. Ve Peygamber sallallahu aleyhi ve sellem buyurur, hatta yarım kurmana da olsa, yarım kurma, yarım kurmana da olsa özünü cehennemden kurtar. Ve başka hepsi de Allah Resulü buyurur ki, güzel söz sedekedir. Ve hamısı ibadettir. Ve ibadetin Allah Azze ve Celle katında kabul olması için neçə şart var? İki şart var. Yani bir ibadetin Allah Azze ve Celle'nin katında kabul olunması için iki de şart var. Onlardan birincisi hasıdır düzgün niyet, ihlas. Yani edilen her bir emel, her bir ibadet halis Allah için olmalıdır. Çünkü Uca Allah buyurur ki وَمَا أُمِرُوا إِلَّا لِيَعْبُدُ اللّٰهِ مُخْلِس۪ينَ لَهُ الدِّينِ Onlara dinde, halis şekilde Allah'a ibadet etmeleri emredildi. Yani ihlassız ibadet onlara emredilmiyor. Ve ihlas nedir? اِخْرَاجُ الْخَلْقِ مِنْ مُعَامَلَةِ الرَّبِ Yani mehlukatı Rabbin ile alakalı olan işlerinde, muamelende, ibadetinde aradan çıxarmalıdır. Öz ibadetini məxluqatın nəzərindən gizləməyin. Yani ibadette Rabbinə doğru gedən yolu təmizləməyin. Biz deyirik ki, məsələn, bu süd xalis süddür. Nə nəzərdə tuturuq? Yani buna su qatılmayıb. Qırağdan buna qatqı yoxdur. Və ibadet da bunu sevir. Ki insan Allah Azze ve Celle ibadet edəndə qırağdan nəyisə ona qatmasın, yolu təmizləsin və xalis şəkildə Rəbbinə ibadət etsin. Və bu ibadətin birinci şərtidir. Və bəzi müsəlmanlar elə zənn edir ki, bu şərt kifayətdir. Xüsusən də bu sufilərdədir. Onlar elə zənn edirlər ki, ibadət ixlasla oldusa, bu ibadətin qəbul olunması üçün kifayətdir. Bu batildir. Bu fikir batildir. Niyə? Çünki ibadətin ikinci şərti var qəbul olunması üçün, hər bir ibadətin. O da Rasul sallallahu aleyhi ve sellemin sünnətinə tabiçilik. Peygamber sallallahu aleyhi ve sellemin sünnətinə tabiçilik ibadətin qəbul olunmasının ikinci şərtidir. Uca Allah buyurur ki, Ya eyyuhəlləzina əmanu ati'u Allah ve ati'u Rasulü və lə tübdilu əmələkum. Ey iman edənlər, Allah'a və Rasuluna tabi olun və öz əməllərinizi puç eləməyin. Bu ayə dəlildir ki, Allah və Rasuluna tabi olunmadan edilən hər bir əməl puçdur. Məsələn, bir insan deyə bilər ki, mən zöhr namazını quluram. Zöhr namazı Muhammed sallallahu aleyhi ve sellemin sünnətində, şəriyyətində neçə rükətdir? 4. Bir insan desin ki, yox, mənim imanım güclüdür, ixlasım güclüdür, mən istəyirəm zöhr namazını 5 rükət qulam. Yəni, ixlas var. Amma etdiyi əməl sünnətə müvafiq deyil. Çünki 4 olmalıdır. Bu qılır 5. İbadət batil deyə yox. Hamı fikirləşmədən deyir, hə, niyə? Çünki sünnətə müvafiq deyil. Nəinki 5 ülkən? Hətta bir dənə səcdə et, artıq etsən belə ibadət batildir. Bilə-bilə. Bir dənə artıq səcdə etdin, ibadət batildir. Bu özü dəlildir. Çünki bəzən sufilər deyir ki, sələflərə, sünnət əhlinə, gir biz neynirik? İbadət deyirik də. Mən də deyirəm, o neynədir? Namazda bir dənə artıq səcdə etdi də və səcdə qulun Rəbbinə ən yaxın olan andır. Amma bir dənə artıq səcdəsi ilə namaz nə oldu? Batil. Yəni, mən belə istəyirəm deyil, yəni şəriət belə deyil. Sən bunu deyə bilərsən meyvədə, yeməkdə, suda, mən bunu istəmirəm, bunu istəyirəm. Allahın dinində seçim yoxdur. Allah Azza və Cəllənin dini kamildir. Üzə Allah buyurur ki, Əl-yəvmə əkməltü ləkum dinəkum və ətməmtü aleykum ni'mə. وَرَضَيْتُ لَكُمِ الْإِسْلَامَ د۪ينَ Bugün sizin dininizi kamilliğe getirdim. Nimetimi tamamladım sizin için.
din olarak İslam'ı seçdi. Allah Azze ve Celle şəriyyəti kamildi, tamamlanıb. Ona görə bu iki şey ki var, ixlas və sünnət-i tabiçilik, bu həmçinin iki şəhadətin tələbidir. La ilahe illallah, Allahdan başqa ibadətə layiq olan, ibadətə haqqı olan başqa bir ilah yoxdur. İxlas, la ilahe illallahın tələbidir. Və əməldə, ibadətdə, sünnətə tabiçilik isə Muhammed Resulullah'ın tələbidir. Və ixlasın əksi nədir? Riya. Və sünnətə tabiçiliyin əksi nədir? Bidət. Və Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: "Fə inna asdaqal hadisi kelamullah və xeyral hadi hadi Muhammed sallallahu aleyhi ve sellem və şerrü'l umuri muhtesatuha fə inna kulla muhtesatin bid'a fə inna kulla bid'atin dalala və kulla dalalatin finnar." Bu hadis bütün hadis kitablarında gəlir. Səhih hadisdir. Allah Resulü buyurur ki: "Kelamların, sözlərin ən doğrusu" Və başqa, hədisin başqa ləfsində gəlir ki, kəlamların ən gözəli Allahın kəlamıdır. Və buna Quranda da misallar var. Ümumiyyətlə, burada haşiyəyə çıxım, bir şey qeyd edeyim. Kəlam üçün ən gözəl iki vəsif var. Kəlam üçün, danışıq üçün ən gözəl iki dənə xüsusiyyət var. Onlardan biri gözəl danışma, biri də doğru danışma. Və ikisi bir-birini tamamlayır. Bir insan ola bilər gözəl danışır, amma yalancıdır. Və biri ola bilsin doğrucudur, amma danışığı gözəl deyil. Bu iki xüsusiyyət kəlamın gözəlliyindən, gözəl danışmaq və doğru. Və hər iki xüsusiyyət də Allahın kəlamında, Quranda var. Uca Allah buyurur ki, وَمَنْ أَسْتَقُ مِنَ اللّٰهِ دِيلًا Və başqa ayda, وَمَنْ أَحْسَنُ مِنَ اللّٰهِ حَدِيثًا Allahdan doğru danışan varmı? Və doğruluq Allahın kəlamının vəsvidir. Və başqa ayda وَمَنْ أَحْسَنُ مِنَ اللّٰهِ حَدِيثًا Allahdan gözəl danışan kim var? Şirir, Allah Azza ve Celle öz kəlamını, Qur'anı doğruluq və gözəllik vəsvi ilə vəsifləndirir. Və Peygamber sallallahu aleyhi ve sellem hədisində də bunu deyir. Kəlamın ən gözəli və başqa ləfsdə kəlamın ən doğrusu Allah Azza ve Celle'nin kəlamı Qur'andır. Və yolların ən xeyirlisi Muhammed sallallahu aleyhi ve sellem yolu. Və ən şərli yollar dində uydurulan şeylər. Və dində uydurulan hər şey bidət, hər bidət zəlalət və hər zəlalət də cəhənnəm odudur. Və biri deyə bilər ki, məsələn, mən ibadət də eləyirəm. Ola bilər bidətdir, Peyğəmbər sallallahu aleyhi ve sellem eləməyib. Amma mənim qəsdim savab qazanmaqdır və məgər bu ibadəti etsəm, Allah azza və cəllə məni cəzalandıracaq. Cavab, Sələfin böyük alimlərindən, böyük tabiinlərdən Said ibn Musayyib. Hansı ki Said ibn Musayyib rahmetullah sahab Allah Rasulunun əsabından dərs alır. Və bir gün görür ki bir insan daima sübh namazından sonra namaz qılır. Sübh namazından sonra durur namaz qılır. Və biz də bilirik ki Peyğəmbər sallallahu aleyhi ve sellem sünnətindən sübh namazından sonra namaz qılmaq yoxdur. Yəni, şəriyyətlə qadağandır. Ən azından məşhurdur, bəyənilmir. Və İbn-i Musayyib deyir ki, ey filan kəs, eləmə bunu, çəkindirir. Və gör tabiinə, alimə nə deyir? Deyir, ya İbn-i Musayyib, sən iddia eləyirsən ki, Allah Azza və Cəllə ona səzdə etdiyimə görə, bu ibadətimə görə qiyamət günü mənə cəzalandıracaq, İbn-i Musayyib deyir ki, mən bunu iddia eləmirəm. Amma mən demirəm ki, namaz qıldığına görə cəzalandıracaq. Amma sünnətə müxalif olduğuna görə bəli. Yəni, burada namazdan söhbət getmir. Zikirdən söhbət getmir. Söhbət sünnətə müxalifətçilikdən gedir. Ona görə Abdullah ibn Məsud, sahabə radiyallahu anh deyərdi ki, az əməl et, amma əməlin sünnətə müvafiq olsun. Çox əməl edib də bidət olmaqdansa. Ona görə İbn Abbas radiyallahu anhu deyərdi ki, İblisə şirkdən sonra ən sevimli əməl bidətdir. Çünki şirk la ilahe illallahı vurur.
bid'at Muhammed Resulullah'ı. Her ikisi de dini temelinden parçalayan zelalettir. Ve ona göre İmam Şafii rahmetullah derdi ki, ben razıyam kıyamet günü. Ben razıyam kıyamet günü. Şirkten başka her hansı bir günahla, oğurlukla, zinayla, adam öldürmeyle, şirkten başka her hansı bir günahla Allah'ın karşısına çıkım, ama bid'atle çıkmıyor. Yani bu tür mövqe var idi. Ve bu İmam Şafii rahmetullah ne diyor? Deyir, görsəz ki, bir insan havada uçur və suda gəzir. Necə sufilər deyir, flankes uçdu, flankes qaçdı. İmam Şafii deyir, görsəz ki, biri havada uçur və suda gəzir. Baxmayın o bu halına. Baxın əməlinə. Əgər o insanın əməlləri sünnətə müvafiqdirsə, bilin ki, onun bu halı kəramətdir, rəhmandan. Əgər əməlləri sünnətə müxalifdirsə, bilin onun bu halı kəhanətdir, şeytandan. Yəni, ibrət onun bu halında deyil. Qır, İmam Şafinin mövqeyinə bax. İbrət onun sünnətə tabi olub olmamağındadır. Ona görə, baxsansan sahabələrə, tabiinlərə və dörd məhzəb imamına, onlar necə sərt oldular bu məsələdə. Abu Hanifə, rahimahullah, imam, əza. Abu Hanifə, rahimahullah, bir gün küfədə Ömər adında biri olur və bu ilk dəfə kəlam elmini, bu fəlsəfəni küfədə yayanlardan idi. Və Abu Hanifə onu lənətləyirdi daima ki, insanları bidətə sürükləyir. Və bir gün tələbələrindən biri Abu Hanifəyə deyir ki, sən onu lənətləyirsən, amma sənin oğlun onun evindən çıxır. Biz görürük sən oğlun həmin o bidətçinin evinə gedib gəlir, yəni ondan dərs alır, nəysə. Abu Hanifə oğluna görünə nəsiyyət edir. Deyir, mən ata kimi razıyam. Sən libat əhlinin, mavilərin, qaldıqları evdən çıxasan, amma o bidətçinin evindən çıxmayasan. Və Yunus, rahimahullah, öz oğluna görünə nəsiyyət edir. Deyir ki, mən ata kimi razıyam. Əməllərində asili olub da, etiqadı sağlam olanla dostluq eləyəsən, zahirən təqvalı görünüb də, əqidəsi bidət və zalələt olanla dostluq eləməyəsən. Və sələflərdən başqası deyir ki, mən razıyam, deyir, meymunlarla, donuzlarla qonşuluq eləyim, amma bidət əhlinə qonşu olmayayım. Və Yəmən əhlinin imamı Abdurrahman Əvzai rahmetullaha biri deyir ki, bir kəs var, deyir ki, mən həm haq əhli ilə otururam, sünnət əhli ilə, həm də bidət əhli ilə. Abdurrahman Əvzai deyir ki, məgər o iddia edir ki, haq ilə batil eynidir, yəni o haq ilə batili eyniləşdirmək istəyir, ona görə müsəlman bu məsələlərdə diqqətli olmalıdır. Yəni əziyyət çəkir, ibadət edir, ibadətə heç çək etməsin. Biri deyir ki, biz deyir, təravih arasında Peyğəmbərə salavat gətiririk. Salavat günahdır. Söhbət salavatdan gəlmir. Söhbət bunu, və misal üçün deyirəm bunu, təravih arasında etməyindən gəlir. Dəlil var buna Peyğəmbər sallallahu sünnətindən. Deyəcək, yox. Yaxşı, bu dinə sonradan əlavə edilib, deyəcək, hə. Və Peyğəmbər sallallahu aleyhi ve sellem dinə sonradan əlavə edilən şeylərini adlandırıb, deyəcək bidət. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bidət barədə nə deyib? Kullu bidətin dalalə, hər bidət zəlalətdir. Və salam, məsələ çox əslində sadədir. Ona görə bir sonda misal deyim. Sahabilərdən Əbu Musa Əl-Əşəri radiyallahu anhu küfədə gəlir Abdullah ibn Məsudun yanına. Və qapını döyür, bu hədisi də, bu əsəri də İmam Dəraqutni sünən əsərində səhih sənədlə rəvat edir. İbn-i Məsuda deyir ki, ya İbn-i Məsud,
Köyfe məscidində fəlakət var. Fəlakət, yəni dava olar, qırğın olar, nəysə. İbn-i Məsud deyir, nə fəlakət? Deyir, Köyfe məscidində cəmaat yığılıb, 5 nəfər orada, 10 nəfər burada, 7 nəfər orada. Biri deyir ki, deyin 10 dəfə Lə iləhə illallah. Hamısı deyir Lə iləhə illallah, Lə iləhə illallah. Bir deyir 15 dəfə Subhanallah. Hamısı deyir Subhanallah, Subhanallah. Sahabə Əbu Musa Əl-Əş'ari bunu fəlakət adlandırır. Və İbn Məsud deyir ki, əgər belədirsə doğrudan da fəlakətdir. Və gedirlər məscidə, İbn Məsud görür ki, doğrudan da Əbu Musa Əl-Əş'arinin dediyi kimi də var. İnsanlar halqa şəklində toplanıb, bir-bir say deyir, o başlayırlar həmin sayda zikirləməyə. İbn Məsud deyir ki, hələ Peyğəmbər sallallahu əleyhi və səlləmin libası köhnəlməyib, qab-qacağı sınmayıb. Yəni vəfatından uzun bir zaman keçməyib. Və siz başlamısınız onun dinində bidətlər mi çıxarmağa? Və siz etdiyiniz zikirləri saymayın. Mən buna zaminəm. Saymağa hərisizsə günahlarınızı sayın. Və sonra mühadisə uzundur. İbn-i Məsud deyir ki, mən zənn edirəm ki, bunlar o Peyğəmbər sallallahu aleyhi və səlləmin xavariclər barəsində dediyi zümrə kibari cəhənnəmin köpəkləri. Bunlar onlardan olacaq. Və hədisi İbn-i Məsuddan rəvayət ilə tabiin deyir ki, mən onları izlədim. Həmin o zikir halqalarında olanlar idi ki, Nəhrəvanda Əli İbn Əbu Talibə qarşı savaşırdılar. Peyğəmbər sallallahu aleyhi və səlləmin dili ilə cəhənnəmin köpəkləri idi. Yəni, ibrət o zikirdə deyil. Bəli, məsələn, mən oturmuşam, zöhr namazını qıldım. Zöhr namazını qılandan sonra başladım, Subhanallah. Məsələn, 100 dəfə, məsələn, zöhrü qıldım, təmiz sünnələrdə qılmışam, qutarmışam. Birdən ürəyim istədi ki, bir 100 dəfə Lə iləhə illallah deyim. Deyə bilərəm, deyə bilərəm. Zikirləmək istəyirəm, məsələn, oturmuşam. Bir qardaş oturub istəyir ki, bir 50 dənə Peyğəmbərə salavat desin. Misal üçün deyirəm. Burada rəqəm rol oynamır. Misal üçün deyirəm. Eləyə bilər, eləyə bilər. Burada bir problem yoxdur. Amma mən hər gün, hər zöhr namazından sonra 100 dəfə Lə iləhə illallah desəm, artıq bu bidətdir. Niyə? Çünki məsələn, mən bir dəfə zöhr namazından sonra 100 dəfə Lə iləhə illallah desəm, ürəyim istədi zikir deyirəm. Kimsə məndən soruşsa ki, qardaş bu nədir? Deyəcəm ki, özünə zikir deyirəm. Amma mən bunu hər gün qayda şəklində salsam, hər gün zöhrdən sonra 100 dəfə Lə iləhə illallah desəm, bidət olur. Çünki biri məndən soruşacaq ki, qardaş sən hər gün məhz zöhrdən sonra 100 dəfə Lə iləhə illallah deyirsən. Hə? Bəli. Dəlli nədir? Sən artıq bu əmələ məcbursan dəlil gətirməyə, çünki sən qayda qoyubsan. Bax, budur bidət. Bəziləri sən başa düşür. Ona görə, biz əgər özümüzə əhl-i sünnə və cəma deyir isə, cəmaat və sünnət əhli və sünnətin də əhli olmalıyıq. Niyə görə deyilib ki, əhl-i sünnə və əhl-i bidət? Sünnət əhli və bidət əhli. Əgər özümüzə sünnət əhli deyiriksə, hə? Və sünnət əhli də olmalıyıq. Və ona görə bu dində Peyğəmbər sallallahu aleyhi və səlləmin və onun əshabının etmədiyi və demədiyi bir şeyi din adına etmək və demək bidətdir. Çünki Allah Azza və Cəllə Quran-ı Kerimdə buyurur ki, Nisa surəsində, وَمَنْ يُشَافِقِ الرَّسُولَ مِنْ بَعْدِ مَا تَبَيَّنَ لَهُ الْهُدَى وَيَتَّبِعْ غَيْرَ سَبِيلِ الْمُؤْمِنِينَ الآية Kime hak belli olandan sonra kime hak belli olandan sonra peygamberin yoluna muhalif olur müminlerin yolundan başka bir yol tutarsa kime hak belli olandan sonra onun gittiği o yolda bırakar ve sonunda cehenneme atar. Nisa surası 115. ayet. Bu ayet fikir verin. Allah Azze ve Celle demədi ki, kimə haqq bəlli olandan sonra Peyğəmbərə müxalif olsa? Yox, də əlavə etdi. Kimə haqq bəlli olandan sonra Peyğəmbərə müxalif olsa və möminlərin yolundan başqa bir yol tutsa? Və bu ayə nazil olanda o zaman möminlər kim idi? Allah arasının əsabı. Ona görə sahabələrin
menhecinə və yoluna müxalifətçilik də zəlalətdir. Və bu səbəbdən Peyğəmbər sallallahu aleyhi və səlləm bir dəfə əshabı ilə oturub, orta yerdən belə bir çizik xət çəkir, düz xət və sonra o çəkdiyi xəttin qıraqlarına da sağından solundan xətlər çəkir və sonra bu ayədə oxuyur ki, bu mənim dost doğru yolumdur, bu yola tabi olun və yollara ayrılmayın. Və sonra buyurur ki, bu ümmət 73 firqəyə bölünəcək, biri istisna, hamısı oddadır. Qurtulan firqə firqətindən ciyədir. Qurtulan firqə, necə hədisdə gəlir. Və sahabələr soruşanda ki, ya Rasulullah, o firqə, onlar kimdir? Allah Rasul buyurdu ki, mənim və əshabımın olduğu yol üzərində olanlar. Hədisdə də öz yolu ilə kifayətlənmir və əshabın yolunu qeyd edir. Ona bura biz dini, Allahın kitabı Qur'an, Peyğəmbər sallallahu aleyhi və sələm sünnətindən və sələf-i salihinin, yəni sahabələrin, tabiinlərin, ətbə-i tabiinin və dörd məzhəb imamı, Əbu Hanifənin, Şafinin, Məlikin və Əhmədin və hidayət rəhbəri olan imamların fəhmi ilə götürməliyik. Öz ağlımızla yox. Və dua edirəm ki, Allah Azza və Cəllə bizi haqq və sünnət üzərində sabit eləsin. Və dua edirəm ki, Allah Azza və Cəllə bizi eşidib, fayda götürən qullarına eləsin. Və doğrusu Allah bilir. Subhanəkə Allahumma və bihamdik, əşhədü və la ilahə illə əntə, əstəğfirukə və ətəvfirukə.